Əhval ruhiyyəni təsir göstərən idman olsun, əyləncə olsun, onlarla məşğul olmaq lazımdır. Amma belə idman növləri də var ki, o həm idman növü sayılır, eyni zamanda rəqs, bəli, əyləncəli, ikisi birində belə deyə. Bunlardan biri də, Rəşad, Braziliyan milli döyüş sənətidir ki, sənə də tanışdı, əslində bizim studiyamızda bir neçə də qonaq olublar. Əslində, daha əvvəl səmimi söyləyim ki, bilmirdim ki, məhz bu rəqsin, bu döyüşün adı kapoer adlandırılır. Əslində, mən onu döyüş kimi də görmürdüm, amma sən demə, kifayət qədər döyüş növüdür və orada təhlükəli truklar dağsıdır. Çünki musiqi sədaları altında baş verir Brazil. Hətta onu paranoyo, nəsə belə bir söz deyirlər oraya. Paranoyo. Nəsə belə bir şey. İndi bizə daha yaxşı alınmaz, təbii ki, sürətdən gəlin bunu izləyək. İstəyərdim ki, təkrar studiyamızda olsunlar əslində, çünki çox böyük bir zövqə izləyirdik onları. Vətəni Braziliya olan Capoeira hazırda dünyanın 48 ölkəsində rəsmi olaraq tanınır. Capoeira digər döyüş növlərindən görünüşcə fərqlənsə də, özündə rəqs, idman və musiqini birləşdirir. Kimisi üçün bu döyüş sənəti özünü müdafiə üsulu, kimisi üçün isə sadəcə olaraq bir oyundur. 4 yaşdan yoxlayırıq, amma əsasən normalda, yəni, 5 yaşdan artıq tələbəni, yəni yoxlamadan götürürük. Bu idman növündə limit deməzdim olmağı. Yəni, əgər sən ayaq üstə dura bilirsənsə, əlin ayağın işləyirsə, hər zaman capoeira ilə məşğul ola bilərsən. Uşaqlara əyləncə vasitəsi ilə capoeira da lazım olacaq, məsəl üçün, əl balans hərəkətləri, əl üstə durmaq, eyni zamanda bir ayaq üstə durmaq və s. Bu kimi oyunlarla oynayırıq. Kəmər bizdə rankları bildirir, yəni səviyyələri. Capoeironun tempə görə bir neçə növü var. Rəqiblər bu növlərə əsasən asta, orta və sürətli joqo qururlar. Orta və yuxarı yaşlı idmançılar məşğul olursa bundan, Angola məsləhət görürük, daha sürətli olmayan tem. Çünki yaşlı olduqda zədələmə ehtimalları var. Regionalda isə əksinə sürətlidir. Orta tem, bangela, yəni isinmə tempi kimi istifadə edirik biz tələbələrlə. Birinci bangela edirik və sondan sonra artıq regionala da aid olur. Yəni sürətli təpiklər, eyni zamanda akrobatik elementlər. Bəs bu idman döyüş növünə uşaqların marağı nə dərəcədədir və onlar bu haqda nə fikirləşdilər, gəlin birlikdə öyrənək. Seyyid. Neçə yaşın var? 4. Sevirsən capoeira? Hə, özüm öyrənmişsəm. Capoeira ilə 4 ildir məşq oluram. Mən görmüşdüm, YouTube-da çox vaxtı baxırdım, xoşuma qoydular. Adın neçə vaxtı məşq olsan capoeira? 3 il. Bəs neçə vaxtı öyrəndin bu profesional dərəcə? 1 ilə. Kompaso. Burada qaydalar çox önəmli və ənənəvidir. Capoeiranın məqsədi, fəlsəfəsi, alətləri, ritm və musiqiləri vəhdət təşkil edir. Könül Məsimova, Emin Əhmədzadə, Arzu Abbaslı, Səhər.